Salam aleykum, hardayam? Hökməli Qob yolunayam. Bir dənə sizin təzə Şkedrinin içində kupçalı, evində kupçası var, torpağında kupçası var. Tam hazır, tam etinə qədər həyətin veriləcək. İndi hal-hazırda işqatır gedir. Hazır olmamışsa yuxarısını göstərim, kəməri var. Splaşından yuxarısı kəmərdir. Bir dənə evin içərisindən bura balkon kimi artırılıb. İstəsən mətbəxdə çıxardıb bura üç otaq kimi də istifadə eləyə bilərsən. Hal-hazırda iki otaqdır. Otaqlar genişdir, o mətbəxdə genişdir. Burada da bir dənə zalıdır. Zalın ölçüsü də genişdir. Yəni qiyməti normaldır. Paket kupçadır, tam hazır. Kombi xəttləri hal-hazırda çəkilir. Tam hazır. Bu vəziyyətdə də verilir, tam hazır da verilir. İşqatır olunmuş formada 27 min manatdır. Amma tam hazır 37 min manatdır. Yəni tam hazır istəsin hər şey içində 37 minə tam paket sənəddir. Evin də torpağın da kupçası var. Burada da bir dənə yataq otağıdır. Ölçülər görürsünüz də yaxşıdır. Plus buradan da arxada da yerim var. Arxada da yer saxlayıb. Əldamı kimi buradan plus yer də saxlayıb ki, artıq nəsə olsa buradan göstərə, nəsə artıq nəsə olanda qoymaq üçün. Yəni qiymətinə görə normal qiymətli, mərkəzi kanalizasiya var, suyu var, qazı var, işığı var. Yəni bir dənə ev deyil. Hal-hazırda 4 dənə evdir. Kim istəsə gəlsin. Yəni qohumsuzsa, tanışsızsa çox alsız endirim də var. Nə qədər çox alsız özünüzə xeyirdir. Yəni yeri normaldır. Baxın üzbəyüzündəki də var, ya yanında da var. Yəni nə qədər istəsiniz var da, yəni. Haçan istəsiniz yaxınlaşın, tok sistemi zad da çəkilib. İstəyirsiniz bu qiymətə, şkatırsız olunmamışı 26 minədir. Yəni siz necə xoşdursa, bax hamam sanuzelidir. Yəni əlaqə saxlayın, gəlin, yoluna qoyağın. Burada qəşəng hazır ondan sonra gözə görsənəcək. Prosta indi hazır deyil, adıma biraz qəribə gəlir. Hazır olsun, koridor sistemidir. Sağ olun.